Deməli, sən bizə həkim, İsmaila ana gətirmişsən. Mənim qəşəng qızım. Sən mənim əziz oğlumsan. İsmailin necə okuduğundan heç xəbərim var. Mən sənin 2 il bir sınıfa qalmağına razı ola bilmərəm. Ata! Anacan! Anacan! Sən indi başır, mən adı ver, al! O öləndə İsmailin 5 yaşı var. Necə, necə, necə? Evdən qaçma? Yox, sən çox pis fikirə düşübsən, oğul. Səndə heç bir günah yoxdur, İsmail. Mən gəlib ona it bunu çəkmətəm. Gedək bəylə qayaqa. Təhət olmuyorsun ki, səhər desən qayaqı partlanacaqla. Ana! Can anam! Gizlənmə vaxtıdır, yoldaş əz. İsmailim!